Səndə və mə, Bakıdakı məşhur restoran icra başçısının həyat yoldaşına məxsus imiş. Gəncə şəhəri icra hakimətinin başçısı Niyazi Bayramovun həyat yoldaşına məxsus restoran üzə çıxıb. 32 günəzdən əldə etdiyim məlumata görə Bakı şəhəri Səbail rayonu Əliyeva küçəsi ev 97 ünvanında yerləşən Delite restoranı kafə icra başçısının xanımına məxsusdur. Sözgedən restoran Niyazi Bayramovun oğlu fiziki şəxs Bəhram Bayramovun adına qeydiyyatdan keçib. Gələdəki bu barədə sosial şəbəkələrdə bir müddət öncədə məlumat paylaşılmışdı, lakin icra başçısı nə də icra hakimətinə məsələyə münasibət bildirən olmamışdı.